Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Rəşad Dağlının qətlə yetirdiyi şəxs meyxanaçı Ələkbər Yasamanlının dayısı oğludur. Axşam az xəbər verir ki, meyxanaçı hələ də qohumunun həmkarı tərəfindən öldürüldüyü barədə heç bir açıqlama verməyib. Bugün isə Ələkbər Yasamanlının 6 aydır ölkədə olmadığı üzə çıxıb. Bu barədə prodüser Ataş Hüseynov təsir dairəsi verilişində danışıb. Ələkbər Yasamanlı 6 aydır Bakıda deyil, Almaniyadadır. Orada yaşamaq üçün icazə almaq istəyir. Qeyd edək ki, Rəşad qətlə yetirdiyi İskəndər Mehdiyevə ürəyindən 6 bıçaq zərbəsi vurub.